Aşağı Mısır olsun. Oturup bugün xeyli sayda, çox sayda, əsasən Muğan deməli zonasından Salyan, Sabirabad və Saatlıdan xeyli zənglər gəlib, onlarla demək olar münasibət bildiriblər mənim mövcud baxışlarıma. Xırdalandan çoxdan tanıdığım bir dostum İbad Adıgözəlovla söhbətləşmişəm telefon danışığıyla və sair telefonlarla. Oturub elə fikirləşirdim. Yəni o insanlarla etdiyim söhbətlərin yekun düşüncələrimi vururdum ki, birdən yadıma düşdü ki, mənim ölkədə, ölkənin istənilən kəndində rayon yox, hətta kəndlərində, ən ucqar kəndlərində çox saylı dostlarım, tanışlarım olub axı mənim. Və istər-istəməz fikrim, xəyalım məni apardı yenə də ölkədə olan mövcud hakimiyyət və müxalifət münasibətlərinə. Bir halda ki, bu ölkənin vətəndaşıyıq, istər-istəməz özümüzdən asılı olmayaraq ölkədəki mövcud vəziyyət haqqında düşünməyə məhkumuq. Bəli, düşünməyə məhkumuq. Və iqtidar müxalifət münasibəti düşüncəsi ilə fikirləşən kimi təbii ki, yadıma gəldi, düşdü. Hazırda ən qəti və belə deyək, radikal şəxs olan Qurban Məmmədov. Bəy fikirləşdim. Qurban Məmmədov Cəhridəndir. Naxçıvanın Babəh rayonunun Cəhri kəndindən. Və özümdən asılı olmayaraq Cəhridən daha hansı dostlarım, tanışlarım var? Bu gəldi, keçdi xəyalımdan. Xatırladım ki, o vaxtı 98-ci ildə biz həbs ediləndə Qurbanı təbii ki, məhkəmədən sonra göndərdilər Salyana, Xələç cəza çəkmə müəssisəsinə. Məni isə bir saylı Bakı şəhərindəki o Miyasa kombinat adlanan cəza çəkmə müəssisəsinə. Bax, həmin vaxt cəza çəkmə müəssisəsində hündürboy bir oğlan idi. O da Cəhridən idi. Adı Sərdar idi. Yaxşı xatırlayıram mən o oğlanın adını. Hündürboy, gözəl bir oğlan idi. Gəldi mənlə görüşdü. Peşman-peşman ki, Cəmal müəllim, mən deməli biz hamımız televiziyadan izləyirdik sizin bu məhkəmə prosesinizi. Doğrudan da ağrıyırdım ki, o insanın axı təqsiri yoxdur. Niyə belə olub? Elə söz arası bu Sərdar adlı həmin Cəhridən olan oğlandan soruşdum ki, sənin nə qədər cəza müddətin qalıb qarşıda? Dedi, çox Cəmal müəllim, mənim cəza müddətim çoxdur, 12 il. Özü də təzə tutulmuşam. Dedim, niyə belə 12 il? Dedi, Cəmal müəllim, məni narkotika alverçisi kimi tutublar. Dedim, nə təryanı kimi? Əgər sən narkotika alıb satmamısansa, səni niyə həbs ediblər? Dedi Cəmal müəllim, kim deyir mənə inanan? Allah haqqı mən narkotik alveri eləməmişəm. Bəs kətdən, Cəhridən avtobusla Naxçıvana gəlirdim. Deməli, o avtobus dayanacağında kənddə mindim avtobusa, bir kənddən olmayan bir adam gördüm. Onun yanında əyləşdim. Yol boyu məndən soruşdu ki, bəs eşitmişdim, bu kənddə marixuana satılır. Gəldim, balam olmadı. Bəlkə sən biləsən, kimdir satan? Dür, mən de dedim ki, ay qardaş, bizim kənddə belə şey olmaz. Səhv eşitmirsən. Yol boyu tanış oldu o oğlanla. Naxçıvana çata çatda deyir, buna dedim ki, belə şeylər bazarda olur. Naxçıvanda bazarda eşitdiyimə görə orada satarlar. Vəssalam deyir. Mənim narkotika alverim bundan ibarət olub.
Və səhərsi gün gəldilər məni Cəhri kəndindən. Götürdülər, apardılar Naxçıvana. Polis idarəsində məndən soruşdular ki, dünən saat neçədə, harada, nələrlə məşğul olmuşsan, necə olmuşsan? Deyir, mən də dedim ki, filan saatda, filan avtobusla getmişəm Naxçıvana. Şəhərdən filan bazarlıqlarımızı eləmişəm ailəyib üçün. Qayıdıb gəlmişəm, vəssalam. Sual qoydular ki, yolda, avtobusda kimlərlə getmişsən, hansı hadisələr baş verib? Deyir ki, elə fikirləşdim, dedim ki, heç bir hadisə baş verməyib. Deyir, dedilər, bəs harda oturmuşdun, kimin yanında oturmuşdun? Deyir, birdən xatırladım ki, hə, bir nabələt oğlanıdır, Cəhridən deyildi. Amma məndən soruşdu ki, belə bir iş dalınca gəlmişdi Cəhriyə, tapmayıb, alınmayıb. Yol boyu söhbət elədik, tanış olduq da belə. Mən də dedim ki, ola bilər ki, elə şeyi Naxçıvanın bazarında soraqlasan, taparsan. Məsələm deyir, 5 dəqiqə keçmədi, həmən oğlanı əli qolu bağlı gətirdilər içəri. Demə, bu oğlanı tutmuşmuşlar Naxçıvanda. Gətirdilər içəri, budumu deyir, dedim ki, bəli budur. Ondan soruşdular. Dediyin oğlan budumu, dedir ki, bəli, budur. Avtobusda yanbayan oturmuşduq, mənə dedi ki, Naxçıvan bazarında elə bir şey ola bilər. Və salam ayrıldıq, mən də getdim, bazardan tapdım, aldım, tanımadığım adamdır, aldığım. Amma elə azca aralaşmışdım ki, məni polislər tutdu, üzərimdən bu marihuananı tapdılar. Bir sözlə, o marihuana alan şəxsə 2 il həbs cəzası veriblər istifadəçi kimi. Onu satan şəxsi tapmayıblar. Sərdara da arada vasitəçilik edən şəxs kimi 12 sürok veriblər cəza. Özdə bir saylı İslam əməlsəsinə, yəni ciddi rejimli. Düzü mən inanmadım. Adətən dustaqlar özləri bilirlər. Bu İşi düzgün mahiyyətini anlamayan adamlar başqa cür deyir. Dedim, özündə yoxdur hökmü. Dedi ki, yox, onu heç saxlamamışam. Tam inandım ki, adətən özünü təqsirli hesab eləyəməyən insanlar ömrü boyu o hökmü saxlayır. Ədalətsiz hökmü onu yandırır deyə özündə saxlayır. Dedim ki, çətin deyil onu əldə etmək. Elə xüsusi şöbədən, xüsusi hissədən. Cəza Şəhməd müəssisəsinin. Onu almaq olur. Bax, get vaxta, vaxtdan xayiş elə, xüsusi də sən rəisi onun surətini çıxardar, verər sənə. Hə, sevindi. Getdi axşam, razvoddan sonra gəldi yanıma, gördüm əlində hökmü var. İki vərək. İkicə vərək hökmüdür. Aldım, oxudum. Bilirsiniz, and olsun Allah'a ayağımın altından yer qaçdı. Necə deyib, elə o cür də var. Bir kəlmə yalan deməyib. Həqiqətən Allahsızlıqdır. Heç bir şahid, bax dediklərimdən başqa, heç bir şahid subut yoxdur. Dedim, Sərdar, qoy bu qalsın mənim yanımda. Baxıram, bundan kassasiya müddəti ötməyib. Mən bundan kassasiya verəcəm. Oturdum 2 sutquya, böyük bir kassasiya şikayətə tərtib elədim. Bunun öz adından məhkumun. Səhv eləmirəmsə 4 səhifə idi. Verdim, başa saldım ki, al spesşasın rəisinə xayiş elə, o rəsmi göndərsin. Rəsmi getməlidir bu, çöldən şölə olmaz. Bu getdi, göndərdi. Aradan bir xeyli müddət keçmişdi, gəldi ki, Cəmal müəllim, məni spesşas çağırır. Dedim, get gör, nə deyir. Getdi, tez qayıtdı, gəldi ki, Cəmal müəllim, spesşas mənə məktub oxudu ki, sənin kassas şikayətin daxil olub Ali Məhkəməyə və filan tarixdə də baxılacaq. Baxışa təyin olunub. Elə sevinir ki, görən bir xeyri olacaq Cəmal müəllim. Bax, o Sərdar adlı şəxs kimdirsə, 1998-ci ildə bir saylı İslah Əmək müəssisəsində cəza çəkirdi. Naxçıvanın Cəhri kəndindəndir.
müəyyən bir müddət keçmişdi. Razvoddan, yenə axşam razvodundan sonra idi. Mən onda Sançasda qalırdım. Səhhətim yaxşı deyildi. Getmişdim Sançasda, elə müəssisənin sanitar, tibbi sanitar hissəsində yatırdım. Sevinə-sevinə girdi belə təlaşla içəri bir boylandı palatiyə. Məni tapdı, qucaqladı. Elə sevinir. Cəman müəllim, bilirsən nə olub? Dedim, Asada, bir toxta ol, otu görüm nə olub? Nə xeyr xəbərlə gəlmişsən? İşinin üstündən götürüblər. Dedəşi, götürüblər nədir? Mənim işimi dağıdıblar, təzə qərar çıxardıblar Ali Məhkəmədə, burada, Bakıda. Ki, deməli, o alverçisi maddəsi onun dili ilə deyirəm. Üstündən götürülüb. Amma istifadəçi kimi saxlayıblar məni. 2 il neçə ay cəza kəsiblər. Cəza yeni bir 2 il neçə ay. Güldüm, dedim, başqa cür ola bilməz, əlbəttə. Səni tam bəraətlə buraxmazdılar. Heç kim getməyib. Onun orasında deyim. And olsun bizi yaradan Allah. Kimisə bu yazığın kasıb adamdır. Getməyib o Ali Məhkəməyə, kimisə tapsın, bu işi düzsün, qoşsun. Allahın ümidinə göndərmişik biz bu işi. Dedim, bəs niyə durmusan burada? Zəng elə qoy, qohumun qardaşın gəlsin də. Sənin artıq buradan çıxmağa hüququn var. Dedi, nə tər axı, qabaqda hələ neçə ay cəza müddətə qaldır axı o zaman. Dedi, mən yox, sən dinməz sakit adamsan. Vəli müəllim də mabin, cəza şəhmə müəssisinin rəis mabini. Sənin həm yerlindir, yaxşı da insandır. Belə işlərdə həmişə yaxşı insanlara kömək eləyib. Qaç Vəli müəllimin yanına. Nəysə, bir də gördüm, Vəli müəllim çıxıb həyətdə oturub, o dinvalini göndərib ki, çağırsınlar məni, getdim. Gülə-gülə dedi, acama müəllim, bunu nə demirsən, bu məni başa sala bilmir, bu nə istəyir, nə olub, nə baş verib? Vəziyyətdə danışdım ki, Vəli müəllim, bax, belə bir hal olmuşdu, indi mənə deyir, belədir. Dedi, çətin deyil, Kamal yəqin ki, rəsmi bilər də bunu, yəni spesiyası rəisi. Kamalla əlaqə saxladı, Kamal gətirdi Ali Məhkəmənin o yeni qərarını göstərdi. Vəli müəllim çöndü, baxdı, baxdı, dedi, sən ödüz deyirsən ə. Sərdar, bala, get mənim kabinetimdən evinizə zəng elə, qardaşından, qohumundan, burada Bakıda kim var, qoy gəlsinlər, bir həftəyə səni suda salıb şərti olaraq o yerdə qalan cəzadan azad eləyərək buraxarıq gedərsən. Nə başınız ağrıdım, həftə ərzində o Sərdar cəzadan azad oldu. Azadlığa çıxmamışdan bir yarım saat əvvəl gəldi yenə yanıma, məni qucaqladı. İnan, o mənə bir dil ağız elədi. O mənə bir alqış elədi. Bəlkə də həyatımda elə o cür alqışlar məni bugünə sağ saxlayıb. Hər kim onu tanıyırsa, məni dinləyənlər, o sağdırsa və yaxud qohum qardaşını tanıyırsa, ona mənim salamlarımı çatdırsın. İkinci belə bir, deməli, tanıdığım cəhrili görmüşəm. Malyardır, adicə maşın ustasıdır. Zəif bir belə fiziki cəhətdən cavan adamdır. O qədər gözəl uşaqdır ki, o uşaq. Mənim maşınımın hamısına demək olar ki, onlar baxılır. Bax, burada Maşdağada avtosevizdə neçə illərdə işləyir. Telefonu da var məndə. Özdə hər hansı bir hüquqi problemi olan kimi mənə zəng eləyir. Məsləhətləşir. O da gözəl insandır. Digər bir cəhrili də xatırlayıram. Təxminən 2005-ci ildə o cəhrilidən mən bir mikroavtobus almışdım. Mercedes mikroavtobusudur. Gətirdi mənim ofisimə, Almaniyadan gətirmişdi. Elə belə ofisdə heç şölə çıxmadım. Baxdım, gördüm, yaxşı maşındır. Qiymətini soruşdum, dedi, söz çevirmədim. Elə ofislərdə bu kişinin pulunu saydım. Dedim, dur uşağına get, divarımın o yüzü notariusdur.
notariusda bir dənə generalni davernus ver çıx get. Qalanı sənindir. Getdilər bu baş etibarnamə ilə o vaxtı 50 il müddətinə də verilirdi. Lap 100 il müddətdən də verilirdi etibarnamə. Qanunun elə vaxtıdır. Qayıtı gəldi içəri. Dedim, bəs xeyirdir mi, nə gəl, qutarmadınız? Dedi, qutardıq Şaman müəllim. Da heç bir şey qalmayıb. Amma mən pulu götdüm, bunu da etibarnamə ilə verdim sizə. Bəlkə səhər elə cıralladım. Dedim, mən satmamışam, elə belə etibarlamışam, güldüm. Dedim, sən elə kişi yoxşamışsan. Dedi, qoy heç olmasa əlindən bir əl yazması yazın verim ki, baxmayaraq ki, mən bunu baş etibarnamə əsasında vermişəm o kişiyə, amma o kişidən bir belə dollar mən pul almışam. Az məbləq deyildi. Yenə belə baxdım, dedim, cəmaatın elə problemləri olanda mən həll edirəm, elə mənim sənətimin bir qolu da odur. Qaldı, mən insana baxan kimi tanıyıram, get elə şöyləyin, eləyən kişi deyilsən sən. Get, ailən, uşağın bilmi? Dedi, bəli, həyat yoldaşım da bilir, az yaşlı uşaqlarım da bilir. Dedim, sənin kimi kişinin həyat yoldaşı İraqcandan başına bir iş gəlsə, cirallıq eləməz. Get. Bax, o insanda bugünə kimi hər hansı bir hüquq problemi olanda zəngləşir məndən deyilir. Digər cəhrillər də tanıyıram. Eləsi tanıyıram, generaldır, gözəl insandır. Və nəhayət iki cəhrilinin üzərində gəldim, dayandım. Niyə? Axı söhbətimizin mahiyyəti nədir? Azərbaycandakı mövcud iqtidar müxalifət münasibətləri. Fikirləşdim ki, belə deyək də müqayisəni eləyim o generalla. Sonra gördüm, yox, bu ədalətsizlik olar həqiqətən. Ona görə yox ki, generaldır. Yox, ona görə ki, general olmamışdan əvvəl kişi oğlu kişidir. Xeyli fikirləşdim, həm də o güc strukturunda işləyir də. Qoyun belə eləyək, mənə lazım devlət strukturu. Ensiklopediyana girdim, araşdırdım. Birdən rast gəldim. Məmmədov Qurban Cəlaloğlu, deməli 2 aprel 59-cu ildə Cəhri kəndində anadan olub və ikinci şəxs hamımızın, Azərbaycanın tanıdığı Milli Məclisin deputatı, deməli Siyavuş müəllim Novruzov. Qurbandan 10 yaş kişidir, 17 fevral 69-cu ildə həmin Cəhridə anadan olub. Qurbanın xatırlayıram, o vaxtlar mənə deməsinə görə, hətta xala nəvəsidirlər, mənə necə deyib, elə də deyirəm. Yalan mı deyib, səhv mi deyib, düz mi deyib, onu qurban bilər. Mən bilmərəm, amma mən özümü tanıyıram ki, və hafizəmə yaxşı bələdəm ki, hətta mənə demişdi xala nəbəsi. Amma o birisi generalı da demişdi ki, xala nəbəsi. Mən yalan demərəm. Fikirləşdim ki, elə münasib müqayisə Siyavuş Novruzovla, yəni hakimiyyət hesab edib, hakimiyyətin nümayəndəsi hesab edib Siyavuş Novruzovu və müxalifətin ən radikal şəxsi kimi hesab edib Qurban Məmmədovu müqayisə eləyə bilərək. Bir tərəf, eyni kənddəndirlər, eyni soy köçdəndirlər. O kənd də qədim kənddir, lav qədim, Naşıbanın ən qədim kəndlərindəndir Cəhri. Mən keçən dəfə Cəhri kəndi haqqında getdim oradan, xüsusi bir şəkil iş elədim, gətirdim, göstərdim, bax belə çıxışlarımda. Deməli, baxıram mətbuat səhifələrinə. İki şəxs, biri hakimiyyətdədir, biri müxalifətdədir. Biri, yəni müxalifətdə olan dayanmadan çağırış eləyir. Qalxın ayağa,
qalxın bu hakimiyyəti dəyişək, qalxın bunu devirək. Digəri isə dayanmadan hakimiyyətin möhkəm olduğunu, ədalətli olduğunu, hər şeyin normadan da artıq qaydasında olduğunu və son olaraq, bax burada yazdıqlarınızdan oxuyuram. Mən inanmıram ki, Siyavuş Novruzov o cür bir bəyanat verə. İnana bilmirəm. Çünki heç adi belə deyək də sənət məktəbini, peşə məktəbini qurtaran insan da o cür ifadə işlətməz ki, əgər yüz minlərlə insanlar kişiyə çıxıb bu hakimi devirmək istəsə, polis də güc strukturları da hamısı prezidenti müdafiə eləyəcək və həmin otuzduracaq yerinə. Bu bir növ təhrikçi bir çıxışdır. Yəni qızışdırıcı bir çıxışdır və ona görə də inana bilmirəm ki, Siyavuş Novruzov şəxsən elə bir ifadə işlətsin, elə bir müsahibə versin hansısa bir jurnalistə, hansısa bir qəzetə. Ola bilsin ki, bu internet portallarda bilirsiniz, saxta profillər açırlar, bəzi insanlar adından saxta fikirlər yazırlar onların adından, belə şeylər çox olur. Bax, ona görə də inana bilmirəm. Amma məhz bu vəziyyəti görüb, bu vəziyyətdə susan üçüncü bir devlet nümayəndəsini və məhz bu cür vəziyyətə birbaşa məsuliyyət daşıyan siyasi ictimai şöbə rəisi növbəti üçüncü bir naşmandan anadan olmuş şəxsin susmasına istər-istəməz təəccüblənirəm. İctimai şuurun, ictimai fikrin, vətəndaş cəmiyyətinin istiqamətinin bu cür yönəldilməsi çox təhlükəlidir. Mən təkrar edirəm. Buradan söylədiyim bütün sözləri, bütün ifadələri tam şuurlu şəkildə bütün məsuliyyətini daşımağım şərti ilə mən ifadə edirəm və 100% hamı arxayın olsun ki, mənim çıxışlarımda, mənim ifadələrimdə, mənim yazılarımda əsassız heç zaman heç bir şey yazılmaz və hər hansı bir cinayət tərkibi yaradan bir hal baş verməz. Yalnız bircə halda özüm ki, kimi ünvanı ilə yazıram, haradasa o təhqir kimi də ifadə edilə biləcək ifadələr. Onu da deyirəm ki, əgər təhqir hesab etsələr, buyursunlar, versinlər məhkəməyə, mən gəlim subuta yetirim ki, bax bu ifadə təhqir deyil. Bu ifadə böhtan deyil. Bu ifadə yalan şər deyil. Bu ifadə nüfuzuna xələl gətirməz. Bu ifadə onun cəmiyyətdə olan şəxsiyyətini qeyri formada göstərməz. Bax, buna görə də deyirəm ki, devlət strukturlarının aidi şəxslərinin belə hallara susqunluq göstərməsi, fəaliyyətsizlik münasibət dəstəməsi cəmiyyətini bizi heç də yaxşı istiqamətə aparmır. Doğrudan aparmır. Mən heç vaxt təhrikçi çıxışlar etməmişəm. Etsən baxarsanız görəsiniz. Mən heç vaxt əhalini, Azərbaycan ictimaiyyətini və yaxud da Azərbaycanla maraqlanan hansısa bir xarici devlətin İctimai fikrini, şuurunu səhv istiqamətləndirməmişəm. İstiqamətləndirmərəm də. Mən heç vaxt ifadələrimdə, fikirlərimdə, yazılarımda Azərbaycanda sabitliyi, hər hansı bir sabitliyi pozacaq şuarlar səsləndirməmişəm. Mənim, bax bugün çoxlarınız gördünüz, orada hətta bir həm yerimizə yazdım ki, əgər sən məni şəxsən tanıyan adamsan, sən bilməlisən ki, Camal Əhmədov nə istəyir. Mən həmişə çıxışlarımın ya əvvəlində, ya sonunda
rəhmətli Heydər Əliyevin məşhur sualını özüm özümə verirəm. Cəmal Əhmədov nə istəyirsən? Mən Cəmal Əhmədovun bircə istəyi var. Anuşla Hayqanuşun götünün altına aparıb qoyduğumuz papaqlarımızı qaytarmaq istəyir. Mənim istəyim budur. Namus qalıb orada, qeyrət qalıb orada, ölkəni də demək olar vətəndaş cəmiyyəti saysız hesabsız təbəqələrə bölünüb, saysız hesabsız istiqamətə gedir. Döyüşçülərimiz heç kəs məndən köçməsin, heç kəs inciməsin, mən haq söz deyirəm. Hamımızın yazılarımız, bax, bu markım Facebookunda dayanır, yaxşı arxivdir, gözəl arxivdir. Əgər özümüz pozmasaq ki, mənim profilimi uğurladılar. Sənin profilin kimə lazımdır, rəhmətlin olur. Bunu kişi kimi denək ki, özüm sildim aradan, çıxartdım, təzəsən açmışam. Hamımızın yazdığımız buradadır. Sabiq döyüşçülərin 80% bütün günü arvad kimi bir-birindən qeybət. Mən ondan yaxşı döyüşmüşəm. Mən bundan üstün döyüşmüşəm, heç medal adı çəkmirəm. O utanmır medal adı çəkir. O birisi utanmır orden istəyir. O birisi qələt edir, yalançıdır, döyüşməyib. Bu birisi döyüşür. Filan kəsi tanıyırsınız döyüşdə olubmu? 30 il deyə döyüş dayanıb. 30 il deyə döyüş dayanıb. Görən bu Azərbaycan Ermənistan arasındakı bu Qarabağ konflikti dedikləri əslində isə erməni-azərbaycanlı müharibəsi baş verməsəydi. Sizlər polkovnik və yaxud general polkovnik, xüsusi riyazlı şəxslər, orden medallı şəxslər ola bilərdinizmi? Vallahi Rusun ordusunda xidmət eləsəydiniz, uzaq başı, uzağı ömrünüzü sürədəcəydiniz, arvad uşaq bir tərəfdə, özünüz bir tərəfdə, Rus ordusunda məndən çox xidmət eləmişdiniz, uzaq başı mayordunuz, o da hələ bəziniz. Amma ola bilərdi bəzi ağıllılarınızı bəli götürsün, o ordu orduydu istifadə eləsin. Buna şəkki şübhəm yoxdur. Bunun hamısı o müharibənin, o uduzduğumuz torpaqların hesabına deyə, nə generalam deyib loğalanırsınız ə? Hansı generallıq eləmişsiniz ə? Siz generallıq eləmişsinizsə, niyə bu millətin papağı qalıb anışın götünün altında? Mənqa da deyirsiniz ki, Cəmal müəllim, valla pis adam deyirsən, amma əsəbləşirsən də təmkinini qoru. Mən bura bax, görüm, nazir olmaq istəyirəm, təmkinini qoruyam. Devlət rəhbəri vəzifəsi şəxsi istəyirəm, təmkinini qoru. Mən təmkin mənə lazımdır. Və sizin bu yumurtası tərs gəlmiş toyuqlar kimi vurnuqmağınızın qabağında da təmkin qalar mı, valla? Ona insan səhətə qalarmı? Bala, nə olub sizə? Nə olub sizə? Hansınıza inanar? Ölkədə Azərbaycan cəmiyyəti dediyim kimi saysız hesabsız bölmələrə bölünür. O bölmə onun əleyhinə arvad kimi qeybət qıracaq. Bu biri bölmə bunun əleyhinə arvad kimi qeybət qıracaq. Girəsən araya. Özünü belə deyək də, pis kişi eləyib sabitlik yaradasan, təhlikdə deyəsən, ümumilikdə deyəsən, kişi, bu ifadə bizə zərərdir, bu ifadə xeyirdir, bu ifadə birliyimizin parçalən ifadədir demeyin. Və bir ölkədə ki, hər şey satıla və hər şey alına, onda niyə qınırsınız bir-birinizi? Mən dəfələrini dinləmişəm, bu adı satan yoxsa, bu orden medalı satan yoxsa, bunu yalanla nətər ala bilər, qardaş. Adamı tutub zorla taxmırlar orden medalı, döşünə sənə mən istəmirəm deyib, 91-92-ci, daha doğrusu 91 yox, 92-93-cü illərdə hansı təqdimatlar gedirdi, ad almaq üçün müdafiə nazirinə və üstündə nələr gedirdi. Yaxşı deyil axı bu. Yaxşı deyil axı bu.
Dağdan yenib gəlib çoban kimi mənə oturmamışam. Ey burada onun hamısı mənim bu əllərimdən gəlib keçib. Yaxşı bilirəm ki, o vaxtki o tərtib komissiyasında kimlərə nələr çatmasaydı, kimlərə hansı adlar verilməlisi, nə lazım da, abalım bu qədər. Arvat deyilik, biz kişi, hərçəndi papağı anışın götünün altında qalmış kişiyik. Amma nə qədər olmasa kişiyik axı, qadınlarımız bizə kişi kimi baxır axı. Utanmırsınız siz, arvat kimi bütün günü qibət qırırsınız. Bu Arakelin götünün altına qoyduğunuz papaqlar olmasaydı, o müharibə olmasaydı, bəs siz nədən loğalanıb danışaydınız? Onda nədən danışaydınız? Zahirə məddin olur. Da bir insan ki 25 ildir dayanıb durmadan döyüşdüm, vuruşdum, filan kətdən belə keçdim, filan kətdən elə keçdim deyə heç bir ağlı dərrakəsi şuuru kəsməyə ki, yaxşı, mən o kənddən keçdimsə, bəs o kəndə böyünlüyə gedə bilmək. Adicə elementar bir, belə dədə, bir şayiə yazıram. Ondursun Allah'a nə tər töküləcəksə o şayiənin üstünə. O bir səhifələrə baxıysan ki, sən 10 yazmışdın, artıq uca o birisi səhifədə o rəqəm olub 100, o birisində 1000 falan. Abalar, hara gedirsiniz? Hara gedirsiniz? Amma gəlin, qaydaq yurdumuza deyən kimi qurbağa gölünə daş atılır. Dillənən olmur. Dillənən olmur. Amma burada mən də qoşulum sizə. Ad çəkmirəm. Özünüz bilirsiniz. Flankəsi söyüm. Həzrət Abbas haqqı bircə həftənin içində olacam deməli ulduz. Hamı məni like eləyəcək. Gərək mən də qoşulam. Arvat kimi qivət qıram. Onda xoşuna gələr çoxlarının. Bəs də yığışdırın bu arbat qibətinizi özünüzdən. Təkrar edirəm. Bir məmləkətdə ki, papaq qala anışın götünün altında bütün hər şey satılar. Hətta Qarabağın adı ilə də alveri olunur. Onun adı ilə alveri eləyənlər dolananlar var. Qarabağ adı ilə general polkovnik olub kifayət qədər var dövlət sərbət sərbəst toplayıb, çıxıb gedib indi xarici ölkədə xüsusi imtiyazlarla yaşayanlar var. Nəyə ki, yelə basırsınız, abala? İmkan verin. İmkan verək. Anışın götünün altından o papağımızı götürmək barədə dərdləşək. Onun barəsində söhbət eləyək. Və bu devlətin İctimaiyyətlə əlaqəli olan bütün strukturları qalsın, bu cəmiyyətə bir çıxsın o ekranlara bir məlumat versin ki, kişi, məsəl üçün, Cəmal Əhmədova fikir verməyin, o yalan danışır, sabitlik deyil, yaxşıdır. Və yaxud da Qurban Məmmədova fikir verməyin, sabitlik deyil, hər şey qaydasındadır. Və yaxud da filan kəsə fikir verməyin, sabitlik deyil. Hər şey qadasında, bəyəxud da elə götürək belə. Siyavuş Noruzov müəllim çətin şey deyil ki, çıxsın bir saytəki onun mənim adımdan hansı köpək oğlu köpək qızı yazıb əllərindədir də hakimiyyət. Öyrənsin polislə, başqa xidmət növü ilə tapsın o əgər şayiyyədirsə, o şayiyyə yayanı tapsın, qanunla cəzalansın, biz də görək ki, bəli, ölkədə qanun var, hətta o heylə yazanlara qarşı olsa da işlədir və yaxud da başqa şey. Təkrar edin, mən nə qədər deyim ki, kişi, sizin o sadaladığınız negativləri, Allahsızlıqları, məmur özbaşınalığı, korrupsiyanı, talançılığı, sayr, rüsvayçı halları məndən çox sadalanmamışsınız heç biriniz. Nə qədər deyim mən bunu sizə? Siz dünən çıxmışsınız, meydana çıxınız. Heç mamanızla papağınız sıra gün sizi bala layihənizi hazırlamamışdı. Bunu mən 30 ildir deyirəm də. O tərəfi də deyirəm, bu tərəfi də deyirəm. Adam dəyəndə bir tərəfi deməz. Amma sizin hər ikinizin ürəyinizdən keçən budur ki, konkret bir tərəfli olaraq.
çevirdiniz yerə, tərəf ol. Ya o tərəf ol, ya bu tərəf ol. Niyə? Hər ikinizi çatışmadığı cəhətlərinizin hamısını qoyacam ortaya. Hansınızın tərəfin hansı birinin qabağında gözü kölgələyəm mən? Hansı birinin? Hakimiyyətin mi? Qəti. Hakimiyyətin qarşısında gözü kölgəli olsaydım sən öl. Heç məni qoymazdılar o türmələrdən sağ çıxam. Müxalifətin qarşısında gözü kölgəli olsaydım sən ölündü çıxıb burada 100 dəfə məni biabır eləmişdilər ki sən filan baxdı, filan qreyxi eləmədi. Yekə kişisiniz, yekə insansınız. Bu insanları nəzərə alın. Azərbaycanda hər şey öləcək. Təmiz, yörd bu, səs yoxdur. Ta seçkiyə qədər. Seçkilərə, istənilən seçkilərə bir il qalmış, elə bir cəmada it arısı buraxasın. Yumurta tərs gələcək o toyuq sürüsü kimi. Kömə inanın, hırr eləyib, gəh o tərəfə yürəcəklər, sonra da zırr eləyib, qayıdıb bu tərəfə yürəcəklər. Bununla siz loğalanırsınız ki, ölkəmiz var. Bununla loğalanırıq ki, ölkəmiz var. Ölkəmizi bu günə qoyuruq biz. Oranı o günə qoyduq bə. Barı heç olmasa qalanını da bulamayaq bə. Qalanını da bulamayaq. Bir dəfəlik açın eşidin. Heç biriniz, bəli, heç biriniz, tərəflərdən heç biri mənim qədər istər hakimiyyətin, istərsə də müxalifətin, o çatışmayan, mənfiliklərini deyən, tənqid eləyən olmuyor burada. Hətta içinizdə eləsi olub ki, iş yerimə gəlib ki, sənə ayrısan, səni genə tutacaqlar. Qadını da olub, kişisi də olub. Ya qardaş özünü gözlə. Nəyimi gözləyəcək? Mən bir nə sonra mənə nə olacaq? Mən bir saat ömür qalıb, ya 5 gün qalıb onu Allah bilər. Bir insan ki, anadan olandan tamamın nə olduğunu bilməyər. O insan üçün fərq eləməz. O insanı nə iləsə qorxutmaq, çəkindirmək olmaz. Niyə yorursunuz özünüzü? Düz olun. Kişi olun. Sözün əsl mənasında kişi olun. Bayaq bizim Ağdam uşaqları öz səhifələrində bir nəfər sabiq döyüşçümüz haqqında elə belə bir sorğu yazmışdılar. Flankəsi tanıyan varsa münasibət bildirsin. Kişini kişidən soruşarlar, abala, adını çəkmirəm, xətrini çox istəyirəm. Kişini kişidən soruşarlar. Sən çıxartmısan, üzr istəyirəm. Fahişəxana, stoluna deyirsən, indi ora fahişədə yazacaq, dəyyusda yazacaq, münasibət yazır da, oğlaş da, nakişi də yazacaq. Nakəsdən. Kişi soruşmazlar. Gördünüz ora yazdığım cavabı, öz də demişdim ki, sənə dəlimin altındadır. Göstərim. Heç əziyyət çəkib arxiv tərəfə keçməyin. Arxiv tərəfə keçməyin. Bax. O yazdığım ayaqdanlılar cavab. Bax bu kitabın hansı səhifəsindədir? Onu özünüz tapıb oxuyarsınız. Dedim ki, əlimin altında Ağdamdan iki şəxsin yazdığı öz əli ilə ərizələri var. Biri plankəsidir, digəri plankəsidir. Kişini kişidən soruşun. Kişini aparıb gədə-güdədən soruşmayın. Murdardan, cındırdan soruşmayın. Ay dinləyənləri elə bilməyin ki, məni soruşurdular. Yox, məni soruşmurdular. Döyüşçülərin böyük əksəriyyətinin şəxsən tanıdığı Azərbaycanın az qala 70-80%-nin tanıdığı Rusiyanın böyük əksəriyyətinin tanıdığı bizim Ağdamlı bir oğlanı soruşurdular ki, Sovetlər devrindən belə Moskvada yaşayan adamıdır. Döyüş vaxtı da bütün olan olmazını iki qardaş təyyarə ilə yox gətirmişdi oradan. Özü də bütün döyüşləri keçdi. Qohum əqrabasın nan batalyon təşkil edib. Vallahi elə o batalyonda qırılan uşaqların çoxu da
onun qohum əqrabası idi. Kişini kişidən soruşur. Unutmayın, gənclər. Kişini kişidən soruşur. Nakişidən soruşmayın. Nakişi heç vaxt kişini sevməz. Nakişi heç vaxt kişini olduğu kişi kimi göstərməz. Çünki o nakişidir. O istəyir ki, hamı nakişi olsun. Kişi istəyər ki, hamı kişi olsun. Nakişi də istəyər ki, hamı nakişi olsun. Mənə bəzən vaxtından oxurdunuz da, bəzi yoldaşlar təklif verirdi ki, sənin efirinə elə adamlar var ki, onlar layiq olmur. Telefonla zəngirəndə buraxma. Yox, elə deyil. Mənə gələn zəhlərin hamısını efirə buraxsam, onda gərək bütün sutqanı mənim efirim işləyir. Bütün sutqanı. Amma çoxuyla şəxsi münasibətdə olaraq söhbətimi eləyirəm. O da ümumi, bax, bu problemlərə münasibətim bildirir. Mən biləm ki, əhali münasibəti nə vəziyyətdə olur. İkincisi, adətən o adamlar mənə zəh vurur ki, efirə çıxmaq üçün. Məni tanıyır, mən də onları tanıyıram. İndi buyurun, kimin efirə çıxmaq? Bax, məhz bu problem haqqında, bax, bu problem haqqında. Hər hansı bir sözü varsa, buyursun, səsini buraxım efirə, ya buraxmayım efirə, mənlə danışsın ki, heç kəs narazı qalmasın. Qaldı da ki, sizə bir məlumat da verim. Unutmayaq, mən demişəm axı, elə bir insanam ki, əlimin altında ya qanunun məhkəmə hökmü, ya hansısa bir rəsmi devlət sənədi, ya digər yazılı sübut növü olmasa, mən heç bir vaxt, heç bir söz demərəm, heç vaxt demərəm. Deməli, nəyi deyirəmsə, onun sübutu var. Bax, bu dediklərimin canlı efirinin bir dənəsinə toxunmuram. Montaj imkanlarım var, mən də başqaları kimi işlədə bilirəm onu, danışığımı təzənən lazım olmayan yerin kəsib götürərəm və yaxud da silib çıxardaram və yaxud da çıxışımı bütövlükdə silərəm. Amma görsünüz, heç bir şey əl vurmuram. Olduğu kimi də qalır. Amma bəzi yoldaşlar canlı efirdə çıxış edir və dərhal mən onu yazıb onun hansısa cümlələrini, hansısa ifadələrini hüquqi, siyasi cəhətdən, baxımdan təhlil edirəm və efirdə səsləndirirəm. O tənqiddən sonra baxıram ki, bax, canlı efir çıxışını təzdəndən montaj eləyir. Bir də qoyub YouTube-a, amma mənim o tənqidə tutduğum ifadələr yoxdur. Yəni, çıxardım onu. Amma ağıl kəsmir ki, akşi, efirə gedən onun canlı çıxışıdır ki, mən burada bax bu qurğularla deməli, lentə almışam və buraxıram efirə ki, baxın, bax, bu sözü deyir. And olsun Allaha, insanlar var ki, onun dediklərini dünənki ilə, bugünkünü, bax, o cür təhlil etsən, bir komediya alınar, bir komediya alınar. Məsələn, belə deyək də, bu texnikanı daha biliciləri otursa, bax, hissəsə göstərərəm ki, filan tarixdə bunu deyir. Köçür, filan tarixdə bunu deyir. Bax, ekranda bir-birinə zidd olan eyni sima, eyni simadır, eyni şəxsdir. Lakin, sifət dəyişir bu qələmin kimi. Dünən elə demişdi, bugün belədir. Bax, belə sifətlərə salmayın özünüzü. Salmayın, özünüzü salmayın. Bilirsiniz, sizlə eyni cəmiyyətdə eyni məkanda yaşamasaydım, bəlkə də mən qarışmazdım. Mən Mozambikin işinə niyə qarışmıram? Ya Qvatemalada baş verənlərə niyə qarışmıram? Hərçənd də arada bir deyirdilər ki, Camal Mozambikin agentidir, kül olsun təpənə. Elə Mozambik o günə qalmışdı ki, onun agenti mən olub. Nə bilim valla, hamamıya deyirdi, agentlər deyir, hamıya, elə hamıya agent adı qoyan agentlər də ayrı bir şey deyir ki, bəs nəyə görə deyirəm ki, kişi istəyər ki, hamı kişi olsun,
Nakişi də istəyər ki, hamı nakiş olsun. Hələ o əks cinsin istəklərini demirəm. Əks cinslərdə kimlər nələri istəyər. Çalışaq insan olaq. Bu yaşadığımız məkanı qoruyaq, saxlayaq. Sizə dedim, çaxnaşma, yəni daxili çaxnaşma nəticəsində Allah o günlə saxlasın ki, bax o talihi bugünə qoydurulmuş Qarabağın növbəti bircə metr məsafəsində erməni irəliləsin. Bax, onda bağışlamayacaq. Keçən dəfə bağışladım. Bəli, bağışladım. Sənə canın alardım, elə adamlar vardı ki. Yalan demirəm ki, bütün Bərdə əhalisi bilir, bütün Ağdam əhalisi bilir, bütün qarnizon bilir. Mən çağıranda ki, filan kəs gəlsin yanıma, yalan deyən bir namussuz çoxu pampersini istadırdı, özüylə zapas pampers götürüb gəlirdi. Gərək çoxunun canın o vaxt alıydı. Amma deyirdim insandır da, ağır vəziyyətdir axı, biz bir-birimizin canımızı almalı deyirik. Bəli, barıdır, o vaxtı da barıdır. O vaxtı yox idisa, mən niyə prokurorluğun filan kəsi tutub dama basmışdım. O vaxtı yox idisa, mən niyə xüsusi idarənin şöbə rəisi filan kəsi tutub dama basmışdım. Varıdır da, rüşvət varıdır, Allahsızlıq varıdır, digər varıdır. Yox idisa, mən niyə filan bir qadanı tutub basım. O günü yeri gəlmişkən bir nəfər zəng eləyib, açmışam telefonu, adım Mehmandır. Səki, kişi mənlə xoş eləyir. Cəmal müəllim, mən indi tanım demək sizi, elə çıxışınıza qulaq astım. İndi tanım demək sizi. Nə tərsiniz, filan peşməkən, xoş. Hə, buyurun. Hacı müəllim, hər şey yaxşıdır, maşallah. Pis deyilsiniz, özünüzü qoruyun səhətinizə. Amma dəyəndə durur. Mənlə söhbət eləyirdim gül kimi. Amma nə idi, dürtdüm. Hə, amma. Yadınıza düşür, bizi o qatardan düşürtdünüz, apardınız gecə ilə restorana, o batalyonu, hamısını. Dedim, hə, o dəqiq bildim hansını. Dedim, bəli, yadıma düşür. Dedi ki, həmən uşaqlarıq da bizi gecə yedirtdin, yaxşı istirahat elədik, sonra səhərisi göndərdilər Gəncəyə. Deyirəm, sonra nə oldu, işitmədiniz? Deyir, hə, düz deyirsən, 18 nəfərə də ölüm cəzası verdilər. Sən getdin, Bakıda dəyişdirdin dabı ilə ki, onların təqsiri yoxdur. O, Hacıbala Abutalıbovun batalyonundan gedir söhbət. Mən orada bir dənə hansı batalyondur, hansı rayonun batalyonudur? Ya nömrəsi nədir? Ad çəkməmişəm. Mənlə dediyim, mənim yaddaşımı baxır. Macama məllim, deməyin ki, də 190 döyüşmədi. Və başladı. Biz kanalın üstündən plana getdik. Bilmirsiniz, bələd döyüşsünüz bu sabiq döyüşçülərin xasiyyətinə. Hə, o əyri kölün yanından eyni addadır. Sağımız, solumuz boşudur. Deyirəm, bir saxla, bəhk əsəbləşdim. Saxla, birbaşa, efiri qurum verim efirə, ora danış. Yox, yox, qadan alın, məni işdən qovarlar. Bax, Allah haqqı dediyordu. Yalvarır ki, telefonumu demək. Adını dedim, familiyasını demirəm. Telefonu bax buradadır, telefonu da dəyə bilərəm. Deyirəm ki, yaxşı nənə, onda efirə qoşma. Sən de görüm, siz hardaydınız? Deyir ki, Bərdədə, dəmir yolunda, vagondan gəldin şürtdün də bizim batalyon. Deyirəm, kim əmir vermişdi sizə ki, Güllücədə pozisiyanı, mövqey qov gəlib Bərdədə qatara oturaydınız. Deyir ki, heç kim. Ürüzümüz, sağımız, solumuz boşudur, heç kim yoxub deyin, çıxıb gəlmişdik. Fikir verdiniz. Fikir verdiniz, bax, belə döyüşmüzün. Sonra da kişi səki qaş qardırdı, vuruq göz çardı. Acaba məlim, mən Qarabağ əlliyəmək, davanımda hələ də asqol var. Davanında kişinin asqol var. Amma kör gözü Cəmal Əhmədovun bu boyda əlil vəziyyətini görmür. Bax, belə halda elə Tofiq Cəfərov haqlı eləyir ki, təzənnə baxmaq lazımdır o əlillərin bütün
kateqoriyalarını yoxlamaq lazımdır. Görək bunlar harada döyüşür, nətər edir. Niyə danışıram bunu? Sizin də vaxtınızı alam, onsa bekarsılıqdır da. Orada bir-birinizin barəsində arvat kimi qiyvət qılana qədər elə oturaq belə söhbət eləyətlər. Olmaz ki, bunlar onudur. A kişi, özü dilinlə deyir ki, Bərdədə qatardaydıq. Deyirəm, bəs Güllücəni kimi numuna qoyub gəlmişdiniz? Susur. Deyirəm, sən hərbiçisən, hə, döyüşmüşəm. Hərbiçi bilir ki, bir nəfər posta dayanıbsa, sağ-sol neçə metr ərazini o silahla qoruya bilir və bütövlükdə bir batalyon çıxıb gəlib ora. Deyirəm ki, yaxşı, belə dəyətə, komandirin, adım deyir komandirin. O dəqiqə adıma düşdü. Dedim, o komandirin mənim kabinetimdə arxada oturmuşdu sırayət yerində. Canlı video kamerada çəkirdi sizin uşaqlardan filan kəsə, adı ilə sayıram. O komandirdən arxada demişəm, otur dinmə, gör əsgərlərin sənin barəndə nə danışacaq. Əsgər deyir ki, rəis, komandirimiz öldü, biz qaldıq başsız, onun üçün də qayıtdıq, qaçdıq. Dedim, hə, olar, bala, olar. Kim dedi ki, sizə komandiriniz öldü? Dedi, gözümüzün qabağında oldu da, deyir, rəis. Atlılar pulemiyotla para-para oldu. Deyirəm, laf belə, gözünüzdən, deyir ki, bəli. Deyirəm, bəs nətər kişiliyiniz çatırdı ki, onun meydan orada qoydunuz, çıxdınız. Bu boyda insanlar. Nə bilim, deyir, ara qarışdı, çıxdıq da. Arxaya çağırdım ki, ad çəkmirəm. Marisko Telniyaşqadadır belə. Arxaya çöndüm. Çağırdım ki, dur keç içəri. Sənin uşaqların nəsə bir möcüzə danışır axı. Durduq, arxadan kabinetə keçəndə dediklərini eşidib hamısı. Hamısı baxdı, başını saldı aşağı. Bax, həmin video kaseti əsəbləşmişdim bir dəfə, apardım. Bax, bu, mənə ki, üç il bundan qabaq yazmışdı ki, hamınızın tanıdığınız. Qardaş, əsəbləşmə, hövsələni bas, yazma hissat. Vot, vot, sən gərdiyəm, vot, vot, hücuma keçirəm, yarım saada qərbəndə alacam. Gələrsən orada çay içərik. Abzər yazır, deyə bil o. Sən ki, məni sakitləşdirir, deyil. O gedən gedib, mən də aradıma bir deyirəm ki, baxın, görün öyle, bəlkə at döşəli bir mənini qatıb qabağına, Kirsəndə keçirdim, gedib, baxın, 2016-cı ilin may ayının 7-sindən bugünə qədər görün nə qədər müddət keçib. Bu adam bunu yazdı, elə o gedən getdi. Bax, həmin kaseti abzərə də apardım, verdim ki, buna bax, bunu qoyun mən internetə. Otdu, yazıq, baxdı. Hay saldı ki, ay cəmat, əsəbləşdi meymunu. Allah haqqı rüsvayçılıqdır. Bu kaseti biz YouTube-a köçürsək rüsvayçılıqdır. Bircə dənə epizodun göstərmişdi, ayrısın yox. Bircə dənə epizodun göstərməm mi kaset? Məndə durur, disklərə də hazır köçürülüb və Abzər Əbilovun kompüterinə də promo yüklənilib. Bir kaset 3 saatlik bütövlükdə. Orada çox epizodlar var. Orada çox insanlar var. Yaymıram ona görə ki, o insanlar Bu 25 ildə, yəni ateşkəs devrində dayanmadan, toyda da, yas mərasimində də, ailədə uşaqlarının yanında da, balalarının yanında da, məhlədə qonşuda da, ölü yerində də, diri yerində də, hər də oturursa, loğalanır ki, belə döyüşdüm, belə buruşdum. Ayıbdır, kasetdə görərlər, uşaqları utanar. Ona görə göstərmirəm mən o kaseti. Bir dəfə nəbələrindən birinin idman müəllimi bərk asıb kəsmişdi. Mənim də nəbələrim çox dinc uşaqdır. Ayı kimi dinçdilər, amma ayı dincidilər. Bu balaca son beşi ən çox istədim, gəldi ki, baba, bu idman müəllimi məndən düz yola getmir. Də görün nə dərəciyə çatıb ki, O uşaq dolayısıyla mənə çatdırır. Onlar çöldə o uşaqlara nə olsa, əvvəllə təcavüzkar uşaqlar deyil. Başa düşdüm bunu.
Dedim, deyir. Dedi, baba, kirmi döyüşdü, vuruşduq falan, o zaman belə yaman yekə hərəkət edir. Baba, özü də deyir, Güllücədə döyüşmüş. Dərhal yadıma düşdü. Dedim, qaç babanın arxivindən, üstündə yazılıb falan söz. O kasete gəti bura. Elə bir Güllücə döyüşləri də yazılıb. Fərarilər Güllücə. Bax, elə də yazılıb kasetin üstündə. Gətirdi, qoydum. Deməli, keçdim televizora, axtardım bir-bir. Dedim, diqqətlə bax. Baxdı, baxdı, qəfildən tanıdı. Baba, bu deyib, budur. Aa, bu Nəyman cavanmış o bax. O dəqiqə uşaq tanıdı. Dedim, bax, götürərsən, gör neçənci dəqiqədədir. Qeyd elə. Səhər apar bunu, o kaseti ver o müəlliminə. Denən ki, müəllim, mənim babam da döyüşür. Özlə onun yaxşı kasetləri var döyüşdən. Burada da bir epizod var, filanıncı dəqiqədə. Bir ona da baxın da, babam gelin döyüşüdür. Amma səhər mütləq kaseti qaytaran müəllim. Babamın arxivindən, babamdan icazəl götürmüşəm. Səhər gəlsə, neynəsə yaşıdır. Kaseti verib uşağı öpür ki, ə, qırışmalı, niyə demirsən ki, Cəmal müəllimin nəvəsiyə? Özün görüb eyir orada, həmən o fərarlərin içində. Açdı mıyım mənə? Qazanın, qapağın, eşəkçisiniz. Mən sizə nə qədər deyim ki, arvat kimi bir-birinizin qeybətini qırmayın. Buraxın bu söhbətləri. Papaq qalıb anışın götünün aldında. Qalıb orada. Qaydın ora. Onun söhbətini eləyin burada. Onun söhbətini eləyin burada. Başqa söhbəti yox. Heylə o boş sözlər danışana fikir verməyin. Ancan döyüşçülərim bir dənə yazısı olmalıdır, bir dənə stası olmalıdır. Papaq qalıb anışın götünün altında papağı götürməliyik oradan. İş növbədə o papağı götürməliyik oradan. Qeyrət də odur, namus odur. Vaxamının yazısı bu olmalıdır. Vətənbərbərəm deyənin yazısı bu olmalıdır. Bu vətənin evladıyam deyənin yazısı bu olmalıdır. Mövzu bu olmalıdır. Mübahisə bunun üstündə olmalıdır. Ki papağı götürək, yoxsa götürməyək. Onda, əgər biz anışın götünün altında qalan papağımızı götürək və yaxud da götürməyə sualı qoysa, onda o dəyyusların biri cürət edib yaza bilməz ki, götürməyək. Onda hamısı istər istəməz, yazacaq ki, götürəcək. Bax, beləliklə də hamı nə olacaq? Yaxşı olan, vətənpərbəri olan. Yoxsa falan tanışımız iyiddir. Plan tanışımız o vaxt iyi de olacaktı. Papağı götürəcək, təmizləyəcək, özlə qar-qarda yox ha, həkəridə. Tərtərin bərdə ərazisində yox ha, tərtərin o deyə ha, qara arxaçda, sarı yerdə. Və yaxud da bu tərəf Bağırsaq dərəsindən yuxarısında, düz dəli dağın altında. Yuyub təmizləyəcək, ondan sonra dəyəcək, hə, indi döyüşdən danışa bilərik, ürəyiniz istəyən qədər. Hə, indi medal istəyə bilərik, orden istəyə bilərik, qəhrəmanı, bax, onda dəyə biləcək. Yoxsa tutmuşuq 30 ildir kirmirik. Əgər biz 30 ildir ağlımız kəsmirsə, onda başqasından nə istəyirik biz? Nə istəyirik? Başqasını yazacaq da. Əgər bir devlətin ki, ordusu, özlə peşəkar döyüşçüsü o keçmiş. Otura bütün günü arbat kimi bir-birinin barəsində qeybət qıra. Onda bu cavanlardan nə istəyirik biz? Onda bu cavanlardan nə istəyirik biz? Bugündən etibarən özünə hörmət eləyən. Mənə yox, mənə hörməti lazım belə işinə. Özünə hörmət eləyən, Azərbaycan adına hörmət eləyən, Azərbaycan ordusunu həqiqətən də özünün baş tacı hesab eləyən hər hansı bir sabiq döyüşçü Qarabağ müharibəsi veteranı ancaq bir mövzu. Papaq Arakelin anışın götünün altından götürülməlidir mövzusu olmalıdır. Buyursun özünə hörmət eləyən, özünü kişi sayan, özünü dostoyunu qadın sayan, bax bu temanı açsın ortaya. Papaq anışın götünün altından götürülməlidir. Bu başqatma deyil. Bu başqatma deyil. Ən yaralı yerimizdir,
ən ağır dərdimizdir. Bundan sonrakılar boş şeydir abisi. Onlar düzələcək. O bəziləri deyir, o öncə vətəndir. Bəli, vətən odur, oradadır, Qarabağdadır. Öncə vətəndir. Vətənin parasını kəsib, anış soxub pasasının arasına. Gedi onu oradan dartıb çatmaq lazımdır. Qeyrətiniz, namusunuz olsun, bəsdir, yekə kişisiniz. Sözü bir dəfə dedirtdirin. Mənə hörmət eləməyin. Özünüzün kişi adına hörmət qoyun. Qurtarın bu qeybəti bir-birinizdən. Boş-boş temaları tulluyun bir tərəfə. Ancaq diqqət öndə anuşdur. Anışın paşasının arasına soxulmuş papaqlardır. Vətənimizin bir hissəsidir. Mənə zəng gəlmədi. İndi nə yazmışsınız? Nələr yazmışsınız? Mən efirdən çıxandan sonra baxaram, yazaram. Mütləq yazaram, cavablandıraram. Bax, Cəmal Əhmədovun nə istədiyini başa düşməyən şəxslər, bir daha elə sual qoymayın ki, bu kişi nə istəyir? Sonuncu dəfədir deyirəm nə istədiyimi. Nə istədiyim budur, bax budur mənim istədiyim. Xahiş eləyirəm, kim suala rast gəlsə ki, Cəmal Əhmədov nə istəyir? Özünə və mənə hörməti olan insanlar dərhal bax-bax-bax çıxışı qoysunlar ki, planınızı dəqiqədə bu kişi nə istədiyini deyir. Yorulmayın, yoruluram, mən təkəm axı. Mən təkəm axı, sizlər neçə min nəfərlərsiniz, mən də tək bir adamam, çatdıra bilmirəm, əziyyət çəkirəm, əziyyət verməyin mənə. Mənə bihudə əziyyət verməyin, mənə bax elə əziyyət verin. Anuşun götünün altından papağı çıxartmaq əziyyəti verin mənə. Anuşun başasının arasına bastırılmış ərazilərimizi xilas etmək əziyyətləri verin mənə. Uf demədim. İncimərəm, küsmərəm, sizdən yarım metr geri qalmaram. Sürünsən də sizlə bərabər gedərəm. Bax, o istiqamətdə. İstiqamətimiz oradır. Ora, bir dəfəlik bunu bilin. Bunu bilməyən adamlar. Yenə başdan qeybət, nə bilim, arbat kimi qeybət qırmaq, filan, peşməkan, düşük, bambılı hərəkətlər etmək. Xayiş edirəm. Axı, mən istəmirəm eləm. Çıxın mənim dostluğu yanından, mən əziyyət çəkib, kimisə çıxardıb, qəlbinə dəymir, özünüz çıxın da, o da o qədər çıxanlar olur ki. Hər dəfə elan verirəm ki, filan qrupada üzvləri, çıxın özünüz, filan ictimai təşkilat üzvləri, çıxın özünüz. Niyə mənim çıxışımı dinləyib, qanınız qarala? Mən handan hana deyirəm, sən damdan dama deyirsən, qardaş, düz gəlmirik də. Gəlmirik, gəlmirik, çıxın da. Məsələn, bəlkə yazmışdam orada statusda ki, İsmaillədən bir nəfər özə tanıyıram, bütün nəslini, kökünü tanıyıram. Asaqqal da adamdır. Mənə inboxa yazıb ki, sən nətər adamsan. Dostluq sənə atıram, qəbul eləmirsən. Dəfələrlə yazıram ki, mənim yazılarımı paylaş, paylaşmırsan. Çıxışımı paylaş, paylaşmırsan. Amma özün çıxış eləyəndə deyirsən ki, hamı paylaşsın. Eşid, İsmailov, eşidəsə məni yəqin ki, burada yoxsansa. Mən başım kişişinə qarışıb. Mənim başım kişişinə qarışıb. Mən kişişinə məşğul olam. O zırtologiya fəlsəfəsi mənlik deyil. Mənlik deyil, Azərbaycan bunu etməlidir, Azərbaycan onu etməlidir, hakimiyyət bunu etməlidir, müxalifət onu etməlidir. Mən elə boş-boş Fatman isə giləgüzarına, Fatman isə donqultusuna vaxt itirən kişi deyiləm. Mənim bir dərdim var. Anuşun paşasının arasında qalan papağımızı görürsən, özümü sizdən ayırmıram. Biz birik, biz bizik. Biz biz olanda biz oluruz.
Anuşun paşasının arasında qalıb kiflənən papağımızı, Anuşun paşasının altına verilmiş torpağımızı xilas eləmək. İstiqamətimiz oradır. İsmailov, mən bununla məşğulam. Bu yolda nəsə bir siyasi, ictimai və yaxud da politoloji və yaxud da herbaloji və hansısa bir zırtaloji şəməndəpilə mənim yoxdur. Onu öz səhifən var, ölməmişsən, sağsan. Öz səhifəndə paylaşdayım. Mənsə həmişəki kimi birinci növbədə o torpaqdan didərgin salınmış Qarabağ didərginlərinə müraciət edirəm. Bir də kişi kimi, dediyim kişi kimi, hər kişi kimi yox, dediyim, söylədiyim kişi kimi insanlara xahiş edirəm. Hamı paylaşsın ki, hamı bu çıxışları görsün. Hamınız paylaşın, qorxmayın. Təkrar edirəm. Əgər mənim bu çıxışımda hər hansı bir qanun pozuntusu olarsa, onu mən öz üzərimə götürə bilərəm. May mitingi paylaşmalarında da o haiküydə sizə dedim, Füzulidən vaxtı ilə bizim əskər olmuş, onun da familiyası ilə bu adla bərabərdir, özü mənə eşidir. Bu İsmaildir, bax bu danışdığım İsmailovdur, İsmaillidan. Belə Salihov. Mən İsmailov dedim. Bir sözündə Pərviz Salihov. O, İsmaillidan mənə inboxa yazan. Bax, müraciətimi ona eləyirəm ki, qardaş öz yazdığını, o fəlsəfəni özün yaz. Mənim fəlsəfiyə baxdım yoxdur. Öz də təkcə mənim torpağım deyil. Qardaşın Allah rəhmət eləsin. Bağırın torpağı da orada qalan. Ağdamda layışlar məhləsində bağırın evi barmağla göstərilirdi, məşhur evdir. Mən onunla məşğul olmam. O zırtologiya fəlsəfəsi ilə məşğul olmağa baxdım, yoxdur. Bu bir, ikincisi də İsmaillidən burada minlərlə adam var. Qoy paylaşsınlar, kömək eləsinlər də sənə, sənin çıxışların, ağsaqqal adamsan. Məndən də yaşlı çox böyüksən axı. Qaldı ki, məsuliyyət məsələsinə may ayında o keçmiş əskərimizi, əslən Füzulidən olan əskərimizi gəlib yataqxanadan aparmışlar ki, niyə paylaşmışsın? Amma görür ki, mənim o may mitinginə çağırışımı paylaşıb. Telefonla zəng elədim. Plan qanunun plan maddəsinin plan bəndinə görə cavab alana qədər təbliğat hüququm var. Mən dağdan düşüb gəlmiş çoban döyləmək. Yoxsa arada bu zarafat eləyirəm ki, qalxozam mən, qalxozçuyam, Ləzərdən o tərəfi tanımıram. Bəzi tanımayan adamlar qəflətən çıxışda baxmış səni görür, o dəqiqə söndürür ki, qalxoz şeydir, nə qulasa ona. Yoxsa elə bilirsiniz doğrudan qalxozam. Mən qalxozu qurmağı da bacarmışam, yıxmağı da bacarmışam. Ki verdiniz nə dedim? Qurmağı da bacarmışam, yıxmağı da bacarmışam. Gəlin, kişi olaq, kişi hərəkət eləyək. Arvat kimi bütün gün oturub, qeybət qırmayaq. Qaldı ki, hakimiyyət və yaxud da müxalifət və yaxud da hakimiyyətdəki və müxalifətləri insanların məkan mənsubiyyəti. Söhbətim buna görə elə başlamışdım. Gördünüz, eyni məkandan hətta qohumluqları olan hər iki tərəfdən bir nəfər məşhurun misal çəkdim. Üçüncü məşhurdan sıra gündən bəri cavab gözləyirəm. Cavab gözləyirəm. Bu sözlərimə görə də, bu çıxışıma görə də bir nəfər cürət eləyib məni təqib eləyə bilməz. Bir nəfər cəsarət eləyib təqib eləyə bilməz. Ona görə ki, bütün dünya qalxar onun üstünə, kimliyindən asılı olmayaraq ki, siz nə harsınız? Bu kişi sizin hamınızdan çox istəyir o devləti. Siz nəyə onu təqib edirsiniz? Sizin dədənizə söyüb, nənənizə söyüb. Ya deyib ki, yaxşı eləyib verirsiniz torpağa, verin geçsin.
hansı bir zərərinizə bir söz deyib ki, mənim torpaq haqqında iddialarım nə müxalifətin zərərinədir, nə hakimiyyətin, nə də sadə Azərbaycan vətəndaşının. Hər üçünün xeyrinədir. Ar olsun o kəslərə ki, mənim torpaq iddialarımın qarşısına sədd qoyması və yaxud da cəsarəti çatıb elə şey düşünə bilir, alnına gətirə bilir. Gecəniz xeyrə qalsın, sağ salamat qalın. Həmişə dediyim kimi, məni istəyənlər də sağ olsun, istəməyənlər də sağ olsun. Mən həmişə demişəm, mən demirəm cücəni payızda sayılır. Mən deyirəm ki, zaman gələcək, hər şey göz qarşısında olur. Necə ki, bu 30 ildə əvvəlcədən verdiyim, yəni Qarabağla bağlı, siyasi, ictimai vəziyyətlə bağlı, haqqı ilə bağlı, kampaniyalarla bağlı, ədəhürreylərlə bağlı, nəyi demişəmsə, onun biri səhv çıxmayıb, biri yalan çıxmayıb. Mən çox adamlara deyirəm, ad çəkmirəm, kim mənim bu fikrimi, bu qətiyyətimi, bu dönməzliyimi bəyənmirsə, hətta doğma gözümün işığı da olsa, xayş eləm çıxsın mənim səhvəm, mən incimarəm, küsmərəm, o da incinməsin, küsməsin. Çıxsın da bir dəfəri bilsin ki, məni o fikirdən yalnız və yalnız Allah döndərə bilər. Çünki o fikri Allah tala verir mənə. Ki, ey mənim bəndəm, 7 arxa dönənin doğulub orada, yaşayıb orada, dünyadan köçüb orada. Oranı unutma. Mən onu ondan bilmərəm. Unutdursa onu mənə Allah unuttura bilər. Bəndə unuttura bilməz. Gecəniz xeyrə qalsın. Salamat qalın.